Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin tapşırığına əsasən Dövlət Şəhər Salma və Arxitektura Komitəsi tərəfindən hazırlanan Bakı şəhərinin başplan layihəsi adiyatı dövlət qurumları ilə razılaşdırılıb və təsdiq üçün Nazirlər Kabinetinə təqdim edilib. Səlahət paytaxtının 213.5 hektarlıq bütün icbari ərazisini əhatə etməklə 2040-cı ilə qədər dövrü üçün şəhərin əsas inkişaf prioritetlərinə, o cümlədən güclü və dayanıqlı inkişafı təmin edəcək, mütəşəkkil çoxmərkəzli şəhər ərazilərindən kompleks istifadə nəticəsində formalaşan davamlı şəhər mühiti mädən nivə tarixi memarlıq irsinin qorunmasa belə post sənaye dövründə keçəcəyi yeni şəhər iqtisadiyyatı məsələlərini özündə əhatə eləyir. Bu gün Bakı şəhərinin başplanının qısa təqdimatı ilə bağlı video çarx yayılıb. Görüntülərdə şəhəri 2040-cı ilə qədər gözləyən dəyişikliklər öz əksini tapıb. Belə ki, qarşıdakı illərdə Bakı şəhərində 54 kilometrlik tramvay xətti, 47 stansiyadan ibarət metro və Böyüşəür gölü ətrafında istirahət kompleksləri inşa ediləcək. Ətraflı videoda izləyə bilərsiniz.